Salam əziz 8-ci sinif şagirdləri. Bu günki video dərsimizdə səhifə 193-də məlumatın toplanması ıı, mövzusunu izah edəcəm. Külliyyət və seçim. Külliyyət nədir, seçim nədir, uşaqlar? Bu haqqda danışacağam. Külliyyət Külliyyət geniş diapazonda dəyişən məlumata külliyyət deyilir. Külliyyətdən seçilmiş kiçik qrupa seçmək nümunə deyəcək. Yəni külliyyət çox olan bir şeydir və biz ondan seçib götürürük bizə lazım olanları. Həmin bu seçib götürdüklərimiz seçmək nümunələrinə görə aparılmış tədqiqatın nəticələri külliyyətə təqdim edilir. Təqdim edildikdən sonra nəticə çıxarılır və proqnoz verilir. Demək nə olur? Əvvəlcə külliyyətdən seçimlər edilir. Bu seçimləri külliyyətə təqdim edilir, nəticə çıxarılır və bu nəticə proqnoz edilir. Seçmə nümunələrin külliyyəti düzgün təsvil təmsil etməsi aparılan tədqiqatın keyfiyyətini müəyyən edir. Baxın, şAllah bir də deyirəm. Seçmə nümunələrin külliyyəti düzgün təmsil etməsi seçmən bu bizki seçmələr götürürük yekülliyyətdən bu seçmələr külliyyəti təmsil edir əgər bu seçmələr külliyyəti düzgün təmsil edirsə aparılan tədqiqatın keyfiyyətinin yəni keyfiyyətinin yaxşı olduğunu göstərir əgər biz seçmələri götürürük bu seçmələr də bilirsiniz ki məsələn 100 insan içindən 10-nu götürürüksə onu o 100 nəfəri nəyin təmsil edir Əgər bu düzgün təmsil etmirsə, demək ki, aparılan tədqiqatın keyfiyyəti yoxdur. Yəni seçmənin düzgün olub-olmaması külliyyətin keyfiyyətini müəyyən edir. Bir də deyirəm, demək nəymiş? Seçimin düzgün olub-olmaması külliyyətin keyfiyyətini müəyyən edir. Əgər ə, seçim doğru deyilsə, nəticələr düzgün qiymətləndirmir, proqnozlar özünü doğrultmur. Çünki biz birinci külliyyətdən seçimləri yığırıq. Sonra Ə, seçmələri ə, tədqiqat hazırlayıb, nəticə çıxarıb, proqnoz tətbiq edirik və nəticə çıxarıb, proqnoz edirik. Əgər bu seçim külliyyəti təsdiqlənmirsə, onda düzgün proqnoz verilmiş olunmur. Yə bu seçimə və külliyyətə aid ə, biraz nümunələr isteyirsiniz də, bağınızda mövcəbləşsin. Bax, külliyyət nədir? Məsələn, burada bizə verilib ki, külliyyət fabrikdə istehsal edən bütün ciplər. Fabrikdə istehsal olunan ıı, bütün ciplər deyirsə, bu külliyyətdir. Hər 100 ciplərdən biri isə bu ıı, seçimdir. Seçim külliyyət nəlir? Seçim külliyyəti təmsil edir. Məsələn, sinfdəki bütün şagirdlər bu külliyyət bütün deyilir axı. Seçim isə belirli bir yerdə oturan 3 şagird. Bu seçimdir. Amma seçimlər də olur sadətə təsadüfi seçim, bir də sistemli təsadüfi seçim. Sadətə təsadüfi seçim, məsələn, bax 3 şagirddən bütün şagirdlərin 3-ü təsadüfən seçilmişdir. Amma məsələn, ə, yemək xanaya daxil o hər 5 nəfərdən birinə ə, demək ə, peçət vurulursa onun kağızına bu sistemli şəkildədir. Deyiblər ki, hər 5 nəfərdən birinə peçət vuracaqlar. Bu sistemli şəkildədir. Gəlin dərslikdə verilən çalışma birə baxaq. Deyir ki, Müştərilərin əsas hissəsini tələbələr təşkil ed edir. Yeməkxananaya hər 15 tələbədən birinin sevdiyi 4 növ tərəvəzin şəklini sıra ilə divara yapışdırmalı xahiş edir. Bax, yeməkxananaya hər 15 tələbədən birinə, hər 15-indən birinə 4 növ tərəvəzin şəklini sıra ilə divara yapışdırmaqı xahiş edir. Onda uşaqlar burada nə edəcəksiniz? Külliyat burada nədir? Deyirəm, uşaq bu şifayir, yəni mən bunu bir-bir deyəcəm, sözünüz yazın. Demək, külliyat yeməkxananın xidmətlərindən istifadə edən bütün tələbələrdir burada. Külliyat, yəni kimdən söhbət gedirsə, söhbət gedirsə biz külliyat onu götürürük. Və burada seçimimiz nədir? Hər 15 tələbədən biri. Seçim külliyatı, demək nəyi təmsil edir? Deməli biz burada tələbələr ə, tələbələr 5 tərəvəzin şəklini xoşları gəldikləri sırayla düzsələr, düzsələr, 5 yox, 4 dey bizə. 4 tərəvəzin, 4 növ seçmiş, ə, sırayla yazmış olsalar, birinci yerdə, birinci yerdə hansı tələvəz gəlsə, onun da ə, şək, ə, o, o olmuş olacaqdır. Bax, dey 4 növ tələvəzin şəklini sırayla divara yapışdırmaq xahiş edirəm düzümü? Əgər dörd növ tələbə sevdiyi tələvezə yapışdırırsa, birinci hansı gəlibsə daha çox ona üstünlük vermiş olacaqdır təbii ki. Sonra başa ikinci deyim, müştərilərin hər zamanı yeməkxana da neçə dəqiqə oturduqlarını yoxlamaq üçün hər 10 müştərədən birinin sifarişinin qabzına işarə qoyuldu. Bax. Burada qəbizinə işarə qıldı. Bu külliyat bütün müştərilərdir, seçim isə nədir? 10 nəfərdir. 10 nəfərdən biridir. Sonra inşa ediləcək yeni futbol meydançasının yerini müəyyən etmək üçün bir futbol komandasının oyunçularının fikri fikri soruşdular. Bir futbol komandasının oyunçularının fikrini soruşublar. Bu halda uşaqlar üşə yəni seçim külliyatı təmsil etməyəcək. Yəni bu doğru seçim deyil. Çünki futbol komandasının üzvlərinin fikri e, hər hansı bir fikr özünə məxsusdur da. Məsələn, ona görə e, hər ayrı-ayrılıq fikirlər deyə bilər. Yəni burada e, # də yəni doğru deyil. Seçim külliyyəti burada təmsil etməyəcək. Burda isə uşaqlar 4-cü də deyir ki, şəhər bələdiyyəsi itlərin gəzinti üçün parklara çıxarılmasının əhalinin xoşuna gəlib-gəlmədiyini öyrənmək istəyir. Bunun üçün evdə it saxlayan 50 nəfər. İt saxla evdə it saxlayan 50 nəfər soruşur. Evdə it saxlayan adamdursa, əgər evdə it saxlayan adam əlbəttə deyəcək ki, mən razıyam, itlər parkda gəzə bilsin, gəzsin. Amma evində it saxlamayanlardan bunlar soruşmalı idi. Bəlkə evində it saxlamayan adam da parkı gəzməyə çıxır. Bəlkə çöldə itləri görmək istəmir. Yəni bu sorğu burada yanlış aparılıb. Yəni seçim külliyyəti dəstəkləmir burada. Keçək nöbət səhifəmizə. Baxaq çalışma 3-ə. Şəhərdə 10.000 nəfər səs vermə hüququ olan şəxs var. 10.000 nəfər. Demək burada külliyyət nədir? dünya 10 min nəfərdir. 10 min nəfər seçim nədir? Seçim seçkidən əvvəl təsadüfi seçmək yolu ilə müəyyən edilmiş 500 nəfər. Demək, seçim 500 nəfərdir. Onlardan 180 nəfəri yox cavabı vermişdi. Bu soruğun nəticəsinə görə bütün ə, seçicilərin neçə faizinin in indiki merin yenidən seçilməsə razı olduğunu düşünmək olar. Buna əvəz biz belə düşünəyik. Şəhər meri seçkiləri bu gün keçirlərsə, indiki şəhər merinin yenidən seçilməsə razı olarsınızmı? Biz belə bir sual qoymalı idi. Nəticələrə görə 500 nəfərdən 180-ı yox cavabı veribsə, nəticələr külliyyətə tətbiq, e, yəni e, tətbiq edilər. 500 nəfərdən əgər 180-ı yox deyibsə, onda 10-dən x-i yox deyir. Burdan x-i e, taparıq sahəyə. E, e, X-ımız eləyəcək Ə, hmm, qısacası bunu buna vurub 5-ə bölmək lazımdır. Baxım, 10000-i 180-ə vurub 500-ə bölmək lazımdır. O dəcəcək 3600 səhifə mərtəbə. Bəli, 3600 edəcək. Baxın, külliyat seçki seçimi seçdik. Və cavabı tətbiq edirik. Əgər deyirik ki, 500 nəfərdən 180-ı yox deyib. 1000 nəfər 10000 nəfərdən nəşəsi yox deyəcək. Tənasıplı bunu tapdım. Deməli, 10000 nəfərdən 3600 nəfəri yox, cavab yox, yox. 6800 nəfəri isə hər cavabını verməyi düşünür. Biz burada proqnoza nə deyərik? Proqnoz nədir? Yaxın zamanlarda şəhər meri vəzifəsinə seçki keçirilərsə, hazırki merin yenidən seçilməsi şansı böyük olacaqdır. Bax, bu proqnozu biz verə bilərik. Nə əsasən verdik? Hmm, külliyyətdən seçdik, ona nəzərən tətbiq etdik. Və orada hər cavabının üstünlüyü çox təşkil etdiyini gördük. Yoxa nəzərən proqnozda verdi ki, bəli, indi seçilərsə keçmişdəki cavaba nəzərən cavabı əsasən ə, seçilmə ehtimalı daha böyük olmuş olacaqdır. Şəhərdə çalışma 3-lə 4-ü özünüz araşdırarsınız, eləyirsiz, çalışın biraz, işləyin üzərində. Çünki görsə saatdadır. Niyədir ki, küliyyətə seçirik, seçimi seçirik. Sonra məsələn, yox demişdi. Bunu tətbiq elədik ki, 500-dən 180-i yox deyibsə, 10000-dən 10 də 3600 yox demiş olacaq. Sonra gəl əvvəlki mövzuyə, sonrakı mövzuyə də baxalım. Üşərlə məlumatın toplanması və təqdim edilməsi demə məsələlərinə iki dənəsinə baxaq. Məsələn baxıram 2-yə. Deyir bir ailənin aylıq xərcləri cədvəldə göstərilə kimi də. Cədvələ görə dairəvi diaqramı verilən qayda ilə qurun. 1. Hər bir məlumatı uyğun dairə hissəsini müəyyən edin. Məsələn, baxın 42% verir burada, düzdür? Yeməyə 40, 42 büdcədən 42% ayrılır. Yeyməyin 42% ayrılırsa, 42-ni dərəcə ilə göstərmək istəyirsinizsə, 42 360 360 dərəcə, bilirsinizsə, də, dairə 360-dır. Dairə bilirsiniz ki, 360 dərəcədir. Biz indi bunu dərəcə ilə ifadə etmək istəyirik. 42 faizimiz bilirsiniz ki, 100-də 42 deməkdir. O da 0.42 hissəsi edir. Siz 360 dərəcəni 0.42-yə vuran zaman Onun neçə dərəcə olduğunu biləcəksiz. Təqribi qiymətini burada bizə göstərib 151 dərəcədir. Dairəni və onun radiusunu çəkin. Transporterlə uyğun bucaqları qurun. Hissələri uyğun sözlü və ədədi məlumatları qeyd edin. Aha, baxaq. Demək, ki, uşaqlar 42 faiz uyğun oldu nəyə? 151 dərəcəyə. Düzdürmü? İndi baxaq 13 faiz. Burada 13 faiz var üzdə. 13 faizi hesablasaq, 13-ümüz eliyəcək 103. Onu da vursaq 360 dərəcəyə, dərəcəyə çevirmək istəyəndə ədəcə təqribən 47 dərəcə. Kalkulyator vasitəsilə sadlaya bilərsiz. Ə, demək geyimə bu qədər, nəqliyyat, nəqliyyatı 6%, 6%-ni 0.6 edir. 0.6-nı -də 360 dərəcəyə vuranda edəcək ə, 22 dərəcə. Sonra xidmətə baxaq. 17 faizdir. 17 faizimiz 0.17 hissədir. Hissəni 360 bax. Əvvəlcə siz dərəcədən faizdən hissəyə keçmək istəyirsinizsə, faizdən dərəcəyə neçə dərəcə olduğunu keçmək istəyirsinizsə, əvvəlcə hissəyə keçməlisiniz. Hissə də yəni 0.17 deməkdir. 0.17-dir. Onu da 360 dərəcəyə vuranda əm, 700 tam 107-nə 360 dərəcəyə verəndə elə 61 dərəcə. 61 dərəcə uyğun oldu. İ digər xərləsə 22 faizdir. 22 faizimiz elə 0.22 hissə. Vururam 360 dərəcəyə, elə 79 dərəcə. 79 dərəcə elədi. Sonra ə deyir ki, ailənin aylıq büdcəsi 850 manatdır. Hansı 2 xərc ümumi büdcənin 2 xərci dən söhbət gedir. Ümumi büdcənin təxminən 3/2 hissəsini təşkil edir. Biz əvvəlcə 3/2 hissəsi, hansı 2 xərci, hansı 2 hissəni biz topluyanda bu 850-nin 3/2 hissəsi olur. Onları tapacaqsınız əvvəlcə uşaqlar. Yəni 1 2 2 toplayın. Baxın görün. E, ya da 3də 2 isə 850-dən ədədi tapın. 2 isə 850 edən ədəd. On sonra baxırsınız, həmən ədəd hansı 2 büdcənin cəmini verir sizə. Sonra deyir ki, ailə bu A yeməyə nəzərdə tut tutulduğundan 15% çox pul xərcləmişdir yeməyə. Yemek cədvəl şəklində qurarsınız uşaqlar. E, Məndə elə-belə çəkirəm. Bu əvvəlkidir. Əvvəl yeməyə 42% xərcləmişsiniz, indi 15% çoxdursa 57%. 57%. Yəni yazacaqsınız ki, əvvəlki ay, bu ay faizli ifadəsi yeməkdir, geyim. Geyim, nəqliyyat, xidmət, ə, digər. Deyir ki, bu pulun 10% digər xərclərdən, 10% digər xərclərdən çıxılıbsa 22% idi əvvəl, indi 12% qalıb. 10 faizliyi yəb çıxılıb. Bax çıx 10 yazdı məfərzənin içində. Xidmət o, xidmət dəyişməyib. Xidmət elə qalıb 17 faiz idi, 17 faizdə qalıb. Ə, bu pul ofaz diger xəşədat 5 faizi geyimdən qənaət edir. Geyimdən 5 faiz qənaət edibsə, geyim 13 faiz idi, olub 5 çıxanda nə qalır? 8 faiz. Yəni mənfi 5 faiz qənaət edir, yəni çıxılıb. Məqliyət ilə 6 faiz idi, nağdətə dəyməyiblər, elə 6 faizdə olub. Biz bunu bu şəkildə qura bilərik. Bu şəkildə cədvəl qura bilərik. Sonra şAllah məsələyə şaha baxaq deyə binanın həyətində avtomobil dayanacağının ləvhə edilməsi barədə qərar vermək üçün bina sakinləri müzakirəyə yığıldılar. Bax bu bina sakinləri histogramını uşaqla bir də deyim qabaçsa bu histogramdır. Histoqrama görə burda verilib. M hmm, sonra baxaq deyir ki, ıı, sakinlərin sayı və yaşı haqqında məlumat histogramda verilmişdir. Bax, bu sakinlərin sayıdır, bu yaşlarıdır. Histograma görə aşağıdakı adlımlərə dairəvi diaqram qurun. Müzakirədə iştirak edənlərin ümumi sayı. Bax, müzakirədə iştirak edən ümumi adamların sayı hansılardır? 6, 10, histogram hər hansısa sıraya götürür. 6-nı göstərir, 10-u göstərir, 18-i göstərir, 12-ni göstərir. Bir də burdan gələndə 8-i göstərir. Deyir hər bir yaş qrupunun bütün iştirakçıların sayına olan nisbətini tapın. 20-29 yaş altının 54-ə olan nisbəti götürüblər. 0,1-dir. Yəni biz belələklə 20-29 yaş arasında olan 6 nəfər 54 də 54-ə olan nisbətdir. Çünki bütün cəm 54 da axı. Sonra 30-39 yaş arası o arasında olanların neçə nəfərdirsə ıı, Neçə nəfərdir? 30-39 arasında 10. Onu böləcəm 54-ə. Sonra 40-49 arasında olan 18 nəfərdir. 18-i böləcək 54-ə təqribi kalkulyatorla saxlaya bilərsiniz. Sonra bu 50-59 nəfər 12, 59 yaş arası olan 12 nəfərdir. 12-ni böləcəksiz 54-ə. 60-69 yaş arası olan var 8dir. 8-i böləcəksiz 54-ə. Bunları təqribi hesabladınız, bitirdinizmi? Kalkulyatorla isə hesablaya bilərsiniz. Ə, sonra 2-ni qutardıq. Bu deyək ki, bu nisbət ə, bu nisbətdən uyğun dairə hissələri tapılması üçün istifadə edilir. Bax, yəni bu 0.1 deyil idi. 0.1 idi, düzdürmü? Tapdığımız ədədlər. 0.1-i biz dairəvi diaqramda dedik axı dərəcəyə keçərik. 360-a vurduq. O da elə təqribi 40 dərəcə elədi. Buna hər birinin uşağı belə hesablamaq lazımdır. Uşaqlar kalkulyatorla böləcəm mən 6 böl 54. Sonra bu 20-29 yaş arasında olanlar idi, 30-39 yaş arasında olanlar, demək 10 idi. Onu böləcəm 54-ə. 10 böl 54 bərabərdir 0.118 götürülüb. Sonra 18 böl 54 təqribən bərabərdir 18/54 033 sonra 12/54 bunları tapmalıyıq ki 12/54 022 8/54 0.14. 0.14. Demək, bunları tapdıq. Sonrakı bu, bu nisbətin dairəvi hissələrini tapılması üçün istifadə edilir. 3-cüdə biz bax nə edirik? 0.11-i dairəvi diaqramda 360 dərəcəyə vurmaq lazımdır. Həssəni 360-a vurmaq lazımdır. Təqribən bunu hesablayıb elə bunu burda yazaq. 40 dərəcədir. Sonra mən 0. Tam, bax bu aldığı mədədlər var. 0.18 uşağı vaxt aparan şeylərdir. Bunu özünüz də eləyə bilərsiniz. 360-a vururam. 64 Bunu vıranda, yəni ikincisini vıranda eləyir 64. 64-dən 65-i götürəcəm. 64.8 elədi çünki. E, demək 0.33-ü vurmalıyam 360-a. E, 360, 360 dərəcəyə dərəcəyə çevirəndə 118.8 120 götürürəm. Sonra e, bu 1 2 3 1 2 3 4 0.22-ni vuracağam 360-a. 79.2 79-u götürürəm. 79 sonra 0.110-da axırınsı 0.14-ü vururam 360-a. 360-a vuranda elir 50.4 elə 50 dərəcəyə götürürəm. Bunu hesabladıq. Deyir məlumatı dairəvi diaqramla təqdim edin. Hissələrə uyğun sözlü və ədəbi ədəd məlumatları təxmin edin. dairəvi diaqramdır uşaqlar. Bunu dairəvi diaqramda qurmaq asandır. Dairəvi diaqram çəkərsiz. İndi mən A4 dəfter falan siz onu ıı, transport ilə qəşəng işləyin. Məsələn 120 dəsə daha böyük götürəcəksiniz. 120 dərəcəlik bucağı ölçərsiz götürəcəksiz. 65 dərəcəni götürəcəksiz. 79. Sonra 79-sa biraz böyük, 65-isə biraz ondan balaca. Ə, buranı necə elədim? 120, buranı 79, buranı 65. 50 ilə 40 qaldı. Bu 50 olar, bu da olacaq 40. Bax, dairəvi diaqram vasitəsilə göstərdik. Dairəvi diaqramı göstərmək üçün həmişə yazdığınızda saxlayın ki, verilənləri hissəyə çevirib hissəni 360-a vurmaq lazımdır ki, dairəvi diaqrama keçə bilər. Sonra uşaqlar беşə baxaq deyir. Müzakirələrin nəticələri cədvəldə göstərildiyi kimdir? Bunun kimidir deyir. Qalsın deyənlər, sökülsün deyənlər. Cədvəldə verilmiş məlumatları hansı qrafik formada təqdim etmək ən verişlidir? verilmiş məlumatı təhlil edir. Cədvəldə yaş qrupuna göre sökülsün və qalsın deyənlərin sayı uşaqlara göz ki, faizlə verilmişdir, düzdürmü? Hmm. Bunu ən yaxşısıcə nə necə hansı qrafiklə qurmaq bizə sərf eləyərdi? İki sütunlu qrafiklə təbii ki. İki sütunlu qrafikdən nə zaman istifadə edəcəksiz? Baxın belə, yəni həm qalsın, həm getsin deyənlər qalsa sökülsün, yəni iki dəfə şeydən danışılırsa, iki sütunlu qrafiklə qura bilərik. Onda necə quracağıq göstərəm bir fərqli qələm götürəm. Bir göy olsun, bir yaşıl. Məsələn sadə karandaşla bunu çəkeyim. Bura olsun. E, bizden yaş qrupları 20'dir. 39'u 40 götürem. 49'u 59 e, 60 ya yani bunu götüreceğim bakın böyle 0 bura bura 0 düzgün mü burayı götüreceğim 20 burayı götüreceğim 40 götüreceğim 60 20 29 yaş olsun 20 29 yaş. 2029 yaşı uşaqlar. Bizdə biz demək onu hesablayarkən eş tapdıq. Bizdə demək verib burda. Baxın. 35 qalsın deyir, 35 qalsın deyirsə 35 bax bura olacaq. Buroyğun olacaq demək. Bax qalsın deyənlər bu qədərdir. Getsin deyənlər, sökülsün deyənlər 65-dir. 65 də bu 60-dan sonra olacaqdır. Yəni bura uyğun olacaq. Baxın, ikili diaqram budur. Bir də buna bitiş olur. Qalsın deyən, getsin deyən buranı göyünlə rəngləyirəm. Məhsəli qəsi çəkdim. Siz səliqəli qəşəng karandaşla, flamasterlə işləyə bilərsiniz. Bura yaşıl olanlar nə idi? Qalsın deyənlər idi. Bax, ikili diaqram budur. Gördünüzmü? Bir-birinə biçişik şey, e, eləyirik. Sonra 30-39 yaş. 30-39 yaş. 30-39 yaşda baxıram ki, 55 qalsın deyir. 55, 40, 50, 55 təqribi bura onun olacaq. Yaşıl olan qalsınlar, yaşıldı, keçinlər. Bax, belə olacaq. Bu qalsın da getsin nə qədə deyim 45. 45 də bura olacaq təqribən. Bax bu da getsin deyən yerdi. Yenə buranın göyünə. S daha səliqəli plastisdə. Ə indi mən bu cür sərim sizə də daha səliqəli işləyir uşaqlar. Bu şəkildə. Sonra Yenə yaşılı götürüm. 40 49 40 49. Ə, qalsın deyənlər 60dır. 60 aha buradır. 60 burdan olacaq. Bu belə dəfə doğru keçsəm daha yaxşı olardı. 60. Sizə millimetrlik mm dəftə olacaq. Bu 60dır, 5dir. Bunun başına biraz uzada. Biraz da hündür olsun. 60dan fərqləsin. Bu 60dır. Bu isə ə, 40dır. 40 da buradır. 40 halə boylan eyni boyda olacaq burda. Burada Bu 40dır. Sonra 50-də 9, 50, 59. 50-də 52-di qalsın deyənlər 52 50 qursa 52 biraz burulmuş olacaq. Yəni ki bunu biraz bunu millimetrlikli dəftərdə işləsə daha yaxşı olar. Məsələn 40, 50, 52 biraz rüjə bura olacaq uşaqlar. 52, o biri 48-dir. 48 bura 50-dirsə, 50-yə biraz daha yaxındır. Biraz sıfırdan götürəcəm belə. 52 də 48 getdərdik ki, lap yaxın oldu. Biraz bunun aşağısına. Məndə yəni niyə düzgün belə alınmır qrafiklərin boyları? Çünki ə, düzgün ölçmürəm axı. Xərçəksiz falan işləyirəm. Siz səliqəli şəkildə işləsəniz, bunlar da rəngləyirsiniz buranı da görən rəngləyərik. Siz ə, fərqli rənglərdən də istifadə edə bilərsiz. Yəni başa düşdünüz uşaqlar? Bu, i̇kili diaqram, ikili qrafik, iki sütunlu qrafik qurmaq bu şəkildə olur. Yəni bu misalla çalışma üçü bu üçün bucün həll etdik. Digər çalışma 4-5-ə də özünüz baxarsınız artıq uşaqlar. Bugünkü video dərsimiz bu qədər. Yəni bu dərslər bu mövzuda sadəcə özünüz araşdırma aparıb da yaza bilərsiz. Yəni belə ə, hər məsələsini çəkib də izah edəcəyim. Yəni belə dərslərdən deyil, çalışın özünüz də bir az məlumat toplayın, özünüz də diaqram, istiqramla dairə ilə işləməyi öyrənin. Bu video dərsə yaxşı-yaxşı baxırsınız uşaqlar, bunları yaxşı-yaxşı öyrənin. Bax burda necə hesabladım. Dairəvi diaqramda nə edirdik? Əvvəl hissəni tapırdıq, 360-a vururduq ki, dairəvi diaqramda onu göstərə bilək. Çünki bucaq şəklində göstərir axı burada mərkəzə bucağı uyğun olsun. Video bəğənilsənsə like etməyə, kanala abunədilsənsə abunə olmağı unutmayın uşaqlar. Bir də 8-ci siniflər gələn ə, il artıq 9-cu sinif olacaqsınız. Sizin üçün 9-cu sinif mövzularını da davam edəcəm. Yəni ona görə narahat olmayın, şəhrlər bölməsindən sonra şuruduz. Ona görə ə, narahat olmayın. Bugünkü videoyu bəğənilsənsə uşaqlar like etməyi unutmayın. Bir də kanala abunədilsənsə mütləq abunə olun. Gələn video dərsimizdə görüşərik. Hələlik.